Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Martın 6-sına gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZA verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər və axşam bəzi yerlərdə duman çiskin olacaq. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 4-6 dərəcə isti, gündüz 9-12 dərəcə isti, Bakıda gecə 4-6 dərəcə isti, gündüz 9-11 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gündüz bəzi şərq rayonlarında yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 10-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq.